Avropa Şurası hazırda Azərbaycanla Ermənistan arasında etimadı möhkəmləndirilməsi üzrə tədbirə kompleksinin hazırlanması ilə bağlı danışıqlar aparır. Buna Avropa Şurasının baş katibi Maria Peytinovis Buris deyib. Onun sözlərinə görə bu tədbirlərin uğurlu olması ölkələrin rəhbərliyindən asılıdır. Onlar başa düşür ki, Avropa Şurası öz üzv ölkələrinin müstəqilliyini, beynəlxalq səviyyədə tanınmış sərhədlər çərçivəsində ərazi bütövlüyünü tam və qətiyyətlə dəstəkləyir. Bu cür etimad dayanıqlı sülhün təmin olunmasının əsasını təşkil edə bilər. Kəlbəcər rayon polis şöbəsində əməkdaşları tərəfindən rayonun işğaldan azad edilmiş, lakin minalardan tam təmiz izlənməmiş ərazilərinə icazəsiz keçid etməyə cəhd göstərən şəxslərin qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Kəlbəcər rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilmiş növbəti tədbirlər zamanı rayon ərazisinə daxil olmaq istəyən 5 nəfər saxlanılıb. Həmin şəxslər saxlanıldıqdan sonra polis şöbəsinə dəvət olunublar. Onlarla profilaktiki söhbətlər aparılıb, gizlədilmə ehtimalı olan mina və partlayıcı vasitələrin onların həyatı üçün təhlükə doğura biləcəyi barədə xəbərdarlıq edilib. Həmin şəxslər barəsində inzibati qaydada tədbir görülüb. Bu gün Avro 2020 futbol üzrə Avropa çempionatı çərçivəsində Bakıda ilk qarşılaşma baş tutacaq. Saat 17:00-da Bakı Olimpiya stadionunda A qrupunda iştirak edən İsveçrə və Uels milləri üzrə gələcək. Qeyd edək ki, A qrupunun daha 3 maçı başda keçiriləcək. Bakı Olimpiya stadionu bugünkü oyunla yanaşı iyunun 16-da Türkiyə Uels, iyunun 20-sində Türkiyə İsveçrə oyunlarına ev sahibliyi edəcək. Bundan başqa iyunun 3-ündə 1/4 final mərhələsinin bir oyunu baş tutacaq. Avro 2020 iyunun 11-dən iyulun 11-nə dək Avropanın 11 şəhərində keçiriləcək. Qeyd edək ki, Avropa çempionatı koronavirus pandemiyası ilə əlaqədar olaraq ötən il təxirə salınmışdı. İyunun 15-də güzəşli şərtlərlə pensiya hüququna malik şəxslər də daxil olmaqla respublika üzrə bütün pensiyaların ödənişi tam yekunlaşacaq. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Saat tutqu ərzində Azərbaycanda koronavirus infeksiyasına 73 yeni yoluxma faktı qeydə alınıb, 287 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son tutquda COVID-19-dan vəfat qeydə alınmayıb. İndiyədək ümumilikdə 335065 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. Onlardan 328194 nəfər müalicə olunaraq sağalıb, 4951 nəfər vəfat edib, aktiv xəstə sayı 1920 nəfərdir.